İki tane araya düştü, ev tamamıyla dağıtmıştı. Şükür Allah'a ki evimiz hiç olmadı. Onun sonra muharebe kurtaran içimi de, onunla da yaraşıklı, onunla da sağ olsun hükümetimiz. Yaxşı ev dikildi. Bir aydaki yığışmışıq, yaşayırıq. Tərtərdə Allah verdiyi evlərdən savayı daha 53 ailənin mənzillə bağlı çətinliyi aradan qaldırılıb. Onlara müasir tələblərə cavab verən yeni evlər tikilib. Bundan əlavə 5857 tikilinin təmir və bərpası, 5 qeyri-yaşayış obyektinin tikintisi də yekunlaşdırılıb. Müharibə dövründə bizim evimizin qarşı tərəfinə top mərmisi düşmüşdü. Tamamilə yararsız bir vəziyyət idi, yaşamaq mümkün deyildi. Sağ olsun dövlətimiz yenidən təmir etdi, yenidən bərpa elədilər. İndi şükür yaşayırıq da içində. Ümumilikdə vətən müharibəsi zamanı Tərtərdə 6000-ə yaxın tikiliyə zərər dəyib. Qələbədən sonra dövlət başçısının göstərişi ilə yaradılan komissiya dəyən ziyanı müəyyənləşdirdi və tikinti bərpa işlərinə başlanıldı. Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin nəzarəti altında tikilən evlər tam hazır vəziyyətdə sahiblərinə təhvil verilib. Daha 3 yaşayış evinin inşası və digər tikillərin təmir bərpası da davam etdirilir. Evimizə mərmi düşdü, evimiz dağıldı, sağ olsun hökumətimizi, hökumətimiz tikdi, onun da qəşək şərait yaradıb. İndi də içində işləyirlər, az vaxta qədər təhvil verəcəklər. Qeyd edək ki, 2-ci Qarabağ müharibəsi zamanı Tərtərdə daxil olmaqla 11 şəhər və rayon ərazisində 13000-dən artıq tikiliyə ziyan dəyib. Hamısında da tikinti bərpa işləri eyni vaxtda aparılıb. Ziyanın tam aradan qaldırılmasına artıq az vaxt qalır. Elnur Tofiq, Elmin İspəndiyarov, Günel Habilqızı, ASTV Xəbər.